İkinci məhsulumuzun adı Xitozandır. Bəzi adamlar var ki, bağırsağında möhkəm daşlaşma kütlələri var. E, karyer, qara dağın karyer xanasıdır. Onu artıq biz antiterror çayımızla, yəni o perforator kimi, veri dur deyilir, diodq açılmadı. O zaman həmin xanımlara, bəylərə deyirəm ki, Xitazandan da istifadə elə. Çayla bir yerdə qarışdır, axşam iç. Səhərə qədər bütün bağırsağı təmizləyəcək. Bir həftə, 10 gündən sonra görsə bağırsaqda daşları götürməkdən savayı babacılı əridir yoxa çıxır. Xitazanla hələ azdan mən babası xəstələrinə tampon hazırlatdırıram bizim tibb işçilərinə və onlar axşam yatanda onun tampon kimi edirlər. Əməliyyata gedən babacılar yoxa çıxır. Yəni bunu kimdə varsa, nə edəcək əsl insana bağırsan, xəstədirsə təbii ki babacının da var. Xitazanin göstərəcəyim birbaşa mədəatı vəziyyətə təsir edir. Mədəatı vəziyyət axdlaşdırır, şəkərin e tənzimləmə xüsiyyəti var insulin sintezini normallaşdırır xitazan kistalara əridir xitazan qalxanabənzər vəzidə zobu əridir xitazan xərçəngi dondurur xitazan bütün xoralı xəstəlikləri yoxa çıxardır mənim bir yaxın qohumum var e, kursant vaxtından bağırsaqda kolit var kolit beləsidir nədir yoğun bağırsaq iltihabı çox adam da onu tanıyır Həmin adama xitazan verəndən sonra o mənə və mənim məhsullarıma inandı. Mən də deyirəm ki, bir xitazan qəşəng ola bilməz. Əgər brenddirsə, keyfətdirsə, bu şirkətin bütün məhsulları qəşəngdir. Çayı da qəşəngdir, pastası da